Milli Dikəliş Hərəkatı Partiyasının Qarabağ Departamentinin sərdiri Şakir Ağayev Dağlı Qarabağ problemi ilə bağlı Kanal 13-ə müsahibə verdi. Mən bizim şəxsi də bir fikrimiz budur ki, şəxsən mənim həmişə fikrim budur ki, bu ATƏT nümayəndələri bunlar turist kimi gəlib gedirlər. Bunlardan heç nə gözləmək yoxdur. Azərbaycan xalqını özünə güvənməlidir. Azərbaycan xalqını mən əminəm ki, o insan ki, Qarabağ uğrunda savaşda dövləti, milləti, prezidenti dəstəkləməyəcək heç o Azərbaycan xalqına aid olmayan insanlardır. Belə bir insanlarda mən elə edirəm ki, heç bizdə təktik ola bilər. Ona görə də Azərbaycan xalqı Qarabağ məsələsində iqtidar müxalifət söhbət olmalıdır. Hamı bir araya gəlməlidir, hamı dövlətə, prezidentə dəstək olmalıdır və işğal altında olan torpaqlar azad olmalıdır. Azərbaycan xalqının yolu budur, bu sülh növbəti addımlardır. Üzr istəyirəm xanım, bir insanla söhbət eləyəndə tərəflə söhbət eləməlisən. Bu tərəf yoxdur. Azərbaycan tərəfi var, Ermənistan tərəfi yoxdur. Ermənistan kiminlə söhbət edirsən? Biz ancaq onda Rusiya ilə, başqa dövlətlərlə söhbət eləməlidir. Erməni tərəf deyil. Erməni Rusiyanın bir əyalətidir, nə bilim bir rayonudur. Belə baxılır. Ona görə də ki, nə qədər danışıq aparsan buna xeyri yoxdur. Azərbaycan xalqının şükürlər olsun. Azərbaycan xalqının iqtisadiyyatı da güclənib, ordusu da var. Biz o vaxtları sifdə bu proses başlayanda 10 adama bir avtomat tapıb döyüşə bilmirdik. İndi şükür Allah Azərbaycanın iqtisadiyyatı da var, ordusu da var və işğal altında olan torpaqları azad eləməyə qüvvəsi də var. Şəxsən biz Qarabağ döyüşçiləri, Qarabağ departamentində, indiki hərbi naziri ki, Azərbaycan prezidenti dəyişdi, biz onu da alqışlayırıq. Zakir Həsənovu bir döyüşçü, mərd, əsl hərbiçi, general kimi tanıyırıq. Böyük hürmətinə də yanaşırıq. Hansı gündə baş komandan əmir verərsə, biz bütün tərəfdarlarımızla birlikdə işğal altında torpaqların azad eləmək uğrunda həmişə hazırıq.